Biz ə, əzəli və əbədi torpaqlarımızın sərhədlərini həm də BMT-nin bizi tanıdığı sərhədlər çərçivəsində cızılmasının tərəfdarı olmalıyıq, lakin heç bir halda Ermənistanın ərazi bütövlüyünə qəsd edilən hər hansı bir addım atıb dünyanı, özüləklə qərb dünyasını öz üzərimizə qaldırmamalıyıq. Ərazi bütövlüyü deyərkən nəyi nəzərdə tutursunuz? Məsəl üçün Gəzəguru deyirsiz, yoxsa? Niyə? Bəl. Ona görə ki, Birləşmiş Millətlər Təşkilatının Ermənistanın qəbul etdiyi sərhədlər çərçivəsidir. Biz Qarabağ da bizim sərhədlər çərçivəsində qəbul ediliblər də. Baxın, Qarabağ bizim sərhədlər çərçivəsində qəbul olunmuşdur. 44 günlük müharibədən sonra atdığımız bu qədər addımlarda və işğaldan azad etdiyimiz ərazilərdə üzərimizə istənilən səviyyədə gələ bilmədilər. İstədilər, cəhd etdilər. Lakin həm də Ermənistanla münasibət də Azərbaycanla münasibətlə nə adekvat deyil, bunu da qəbul etməliyik. Və qəbul etməliyik ki Həll oktyabrın 20-sində Dövlət Departamentinə dəfələrlə söhbət səslənmişdi, fikirlər qaldırılmışdı ki, Dağlıq Qarabağın müstəqilliyini tanımaq barədə Dövlət Departamentinin mövqeyə qoyusun. Fransa da buna oxşara mövqe səslənmişdi, Niderlandda səslənmişdi, Almaniyada səslənmişdi. Bu gündür qərb, qərbin bizə münasibəti və bu tipli məsələlərdə hüququnun yanında olmaması aşikardır. Qərb bu gün siyasi maraqlar kontekstindən yanaşır. Hələlik Yunanların maraqlarını daha çox Ermənistana ödəməyə cəhd edir və Ermənistan bizdən Qərb institutlarına, Qərb dairələrinə bir neçə səbəbə görə diasporanın güclü olmasına, xristian olmasına, Ermənistanın daha çox Qərbə inteqrasiya meylinə və azad demokratik cəmiyyət qurma və istiqamətində daha ardıcıl addım atmasına rəğmən bizdən bir addım irəlilədi və Qərbə bir köynək bizdən yaxın. Və Qərbə yaxın olduğuna görə də Qərb Ermənistanın yanında daha çox olacaq. Əslində Ermənistanın ümidi nə idi? Ermənistanın ümidi odur ki, Azərbaycan Rusiyanın bu tipli provokativ addımları ilə ermənistanın üzərinə gedəcək və sərhəd pozuntuları məsələsi yaranan kimi avtomatik olaraq Azərbaycanı işğalçı militarist bir dövlət kimi tanıyaraq Həmin kontekstdə, həmin müzakirələrin fonunda Dağlıq Qarabağın müstəqilliyini tanımaq imkanları da əldə edəcəklər. Bütün çabalar, bütün mübarizələr əslində bundan ötürdü. Və mütəmadi olaraq indi statusun yenidən gündəmə gətirilməsi, əhatətin Minsk qrupu çərçivəsində danışıqların davam etdirilməsi və sər tipli məsələlərin də ortaya çıxmasının əsas səbəbi budur. Başqa bir səbəbi yoxdur. Ermənistan optimal bir variant gözləyür. Paşinyan o qədər də sadəlöv, o qədər də siyasətdən bi xəbər birisi deyil. Paşinyan prosesləri kifayət qədər ciddi analiz edərək əslində özünü yazıq, özünü Erməni xislətinə uyğun göstərməklə və qalbın qarşısında iki qədər əyilməklə Dağlıq Qarabağın statusuna əbədi yəni həll etməyə çalışan növbəti bir mərhələ üzərində çalışır və mən sizə deyim ki, əgər ona nail olacaqsa Tehransiyandan da, Köçəryəndən də, Sargsiyandan da daha artıq xidmət göstərmiş olacaq və Erməni xalqı da onu dəyərləndirəcək. Ona görə də biz bu məsələlərdə olduqca ayıq-sayıq olmalıyıq və bu məsələlərin hara getdiyini, niyə getdiyini çox rahat təhlil etməliyik və ona müqabil onun qarşılığında hansı siyasət yeyitməli olduğumuzu ə, biz doktrina şəklində ortaya qoymalıyıq, sistemli ardıcıl şəkildə. Bizlər diplomatik korpuslar İstər Xarici İşlər Nazirliyi, istər siyasi hakimiyyət, istər parlamentləarası qruplar şəklində bunu davam ettirmədi. Çox təəssürdür olsun ki, Azərbaycanın xarici siyasətində bir, eee, donuqluq var. Azərbaycanın xarici siyasəti bir, eee, prezidentin ağzından çıxan ifadələr və ya hələ prezidentin şəxsi təşəbbüsləri səviyyəsindən o tərəfə keçə bilmir. Parlament bu səviyyədə işləmir, Xarici İşlər Nazirliyi bu səviyyədə işləmir, diplomatik korpus ümumiyyətlə fəaliyyətsizdir.